əkin sahəmizə gedən yolumuzu bələdiyyə sədri ilə mütəllim müəllimlə memar, icra hakimiyyətinin memarı Səfər müəllim götürüb bir iş adamına satıbdır yolumuzu. Kartədə də göstərə bilərik ki, həqiqətən də yolumuz burada var. Kanalımıza müraciət edən Ağcabəd rayon sakini Vüsal Əliyev və bir qrup kənd sakinləri bildirirlər ki, onların əkin sahəsinə gedən yol bələdiyyə sədri və icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin müdiri ilə birlikdə iş adamına satılıb. O deyir ki, yol olmadığından əkdikləri məhsulları sahədən çıxara bilmirlər. Dəfələrlə bununla bağlı aidiyyatı qurumlara müraciət etsələr də vədlər verilib, lakin heç bir nəticəsi olmadı. Onlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edirlər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən Əliyev Vüsal Sovetoğlu. Ağcabəd rayonunun Boyat kəndində yaşayırıq. Və hal-hazırda bu arxada gördüyünüz tikinti bizim sahəmizə gedən yol, kət təsərrüfatına, bizim sahəmiz, əkin sahəmizə gedən yolumuzu bələdiyyə sədri ilə mütəllim müəllimlə memar, icra hakimiyyətinin memarı Səfər müəllim götürüb bir iş adamına satıbdır yolumuzu. Kartədə də göstərə bilərik ki, həqiqətən də yolumuz burada var. Bu bizim yolumuzdur. Buradan kət təsərrüfatına gedən yolumuzdur sahəmizə, əkin sahəmizə. Biz pambıq əymişik. İndi hal-hazırda buradan traktorlarla pambığımızı çıxarda bilməyəcəyik. Çünki iş adamına satıbdır. Bir dənə xahiş edəm göstərə bilərsiniz. Burada təzə bina tikirlər, yerində obyekt tikirlər. Yolu buradan bağlayıblar. Əkin sahəmizə gedən yoldur. Bələdiyyə sədri mütəllim müəllimlə Səfər müəllim icra hakimiyyətində memar vəzifəsini tutub. Hal-hazırda hər ikisinə də əlaqə telefonundan çağırmışam bura, dəvət eləmişik, gəlməyiblər. Hər ikisinə də xəbərdarlıq eləmişik, icra nümayəndəsinə də xəbərdarımızı eləmişik ki, və bizim təsərrüfata gedən yolumuzu bağlayıblar. Və hamısı deyir, tədbir görəcəyik, tədbir görəcəyik, amma halbuki tədbir görmürlər, iş gedir burada, yolumuzu bağlayıblar. Torpaq sahəmizə gedən yollarımızı, bax, burayla gəlir, sahəmizə gedir. Bu yol bizim əkin sahəmizə gedən yoldur. Bu yolumuzu da bələdiyyə sədri mütəllim müəllim satıbdır bir şəxsə. Burada bina tikirlər, uzun bina tikirlər, bax göstərə bilərsiniz. Səfər müəllim də memarın memarlıqda işləyir, icra hakimiyyətində memar işləyir. Və o da deyir ki, bu yol düşüb plana, nə bilim nəyə, burası faktik ki, torpaq, pay torpaqdır. Pay torpağında obyekt tikmək olmaz. Səfər müəllim də bununla bağlı heç bir məlumat vermir, nə gəlmir, deyir ki, bələdiyyə sədri satmış sizin yerinizi. Biz də bələdiyyə sədri çağırmış, bura gəlib, icra nümayəndəsində çağırmış, gəlmir dəfələrlə. Biz bunlar qar işləməliyik. Obyekt də buradan bağlıdır. Biz buradan cəmaatın yeri ilə qara gedir, əkin sahəsi ilə keçək. İçimizi, təsərrüfatımızı buradan, əkdiyimiz taxıllarımızı buradan çıxarda bilək. Xahiş edirik, cənab prezidentdən. Dəfələrlə mən 20 dəfə Azərbaycan bayrağın yüksəklərə qaldırmışam. Özüm idmançıyam. Dəfələrlə Azərbaycanın bayrağını dəfələrlə bütün ölkədə tanıtmışam. Biz cənab prezidentdən xahiş edirik ki, bu Ağcabədi rayonunun icra hakimiyyətində işləyən Səfər müəllimlə və bizim bələdiyyə sədri ilə bağlı tədbir görürsün.